Adım Dürdane Balakişiyeva. Southern Methodist University'nin fizika fakültesinin profesörüyüm. 1976'da Bakı şəhərində doğulmuşam və 189-cu məktəbdə gedib oxuyub böyümüşəm və sonunda Bakı Dövlət Universitetində fizika fakültəsini bitirdim. Deməli, fizika mənim üçün böyük bir yollar və açdı belə düşünürkən, çünki heç bir zaman Sovet ölkəsində böyüyən uşaq düşünmürdü ki, İtaliyada ya da Amerikada professorluq edəcək. Və bu mənim yolum İtaliyadakı Trieste şəhərindən keçdi və orada International Center for Theoretical Physics, Abdussalamın sentrində dərs alıb, diplom alıb, sonra Amerikaya doktoranturaya gəldim və təbii ki, 5 ildən sonra o doktoranturanı bitirəndən sonra Amerikada bir çox yerdə mənə iş təklif edirdilər, postdoktorat təklif edirdilər, amma Azərbaycan hələ öz yolunu axtarırdı, deməli, fizika aləmində və təbii ki, mən düşündüm ki, hələ ki mən Amerikada çalışım və bəlkə də bir gün Azərbaycana yolumu tapacağam. ...27 il Amerikada yaşayıram. O 27 ilin 8 ili New York ştatında, 8 ili Florida ştatında və indi Texas ştatında, Dallas şəhərində Southern Methodist University'də fizika fakültəsində çalışıram və bizim fizika tələbələrimizə advisor kimi yardım edirəm. Yəni onların fizika karyerasını necə başlatmaq və genişlətmək, mən onlara o barədə kömək edirəm. Dünən çətin olmadımı? Bax, o illər necə yadınızdadır? Bura gəldiyiniz ilk dövrlər. Ümumiyyətlə, ya o yolu necə xatırlayırsınız? O yol çox belə inanılmaz idi. Birincisi, İtaliyaya gələndə Azərbaycan heç İtalyan kompüterlərində yox idi. Yəni, mənim bankda bir hesab açmağa 3 həftə gözlədik ki, Azərbaycana kompüterə salsınlar. Sonra hər bir addımda Azərbaycan hardadır, nədir, kimdir, onu izah eləmək lazım idi. Eyni şey Amerikaya gələndə yenidən başladı. Yəni, heç kimsə Azərbaycanı tanımırdı və anlamırdılar ki, niyə görə Azərbaycanlılar özlərini başqa ölkələrdən gələn insanlar kimi təqdim etmir. Yəni, biz indi bu 2026-cı ildə ancaq 40 min Azərbaycanlı var Amerikada. Yəni, biz o qədər də çox deyilik. Bir tərəfdən o Azərbaycandan çox belə yaxşı bir şey deyir. Çünki Azərbaycanda yaşayır, çox rahat, gözəl olduğuna görə insanların çoxu o Azərbaycandan çıxmaq istəmir. Yəni, niyə görə ailələrindən uzaq düşsünlər? Yəni, mən ancaq o fizika elminə görə Azərbaycandan çıxdım. Çünki Sovetlərdən sonra biraz elmi irəliləmək Azərbaycanın içində ağır idi. Və yeni bir iş, yeni elmlər öyrənmək istəyirdim deyə Azərbaycandan çıxdım. Yoxsa mən də getməyəcəkdim, qalacaqdım Azərbaycanda. Mən Bakını çox sevirəm, uşaqlarım Bakını çox sevir. Hər yay gedirdik, hər qış gedirdik, onlar balaca olanda. Heç oradan qayıtmaq istəmirdilər. Soruşurdular ki, niyə görə biz Azərbaycanda yaşamırıq, Amerikada yaşayırıq. Amma yəni, həyatdır.
Bəs Amerika hekayəniz necə başladı? Dediniz ki, İtaliyaya getdiniz. Oradan necə qərar verdiniz Amerikaya gəlməyə? Mən Avropada doktoranturaya hazırlaşırdım, İsveçrədə. Amma mənim ərimin applicationları qəbul olmadı Avropada və təbii ki, o Azərbaycandan deyildi, Əlcəzairdən idi. Ona görə də biz nə Azərbaycana gedə bilərdik, nə də Avropada qala bilərdik. Amma Amerikan Universiteti onu qəbul elədi deyə mən də əmin idim ki, mən universitetə öz əvraqlarımı göndərsəm, mən qəbul olacaqdım. Mən də düz çıxdım, məni həmən qəbul elədilər. Ona görə də mən doktoranturamı Syracuse University'də elədim, çünki ərimi ora qəbul eləmişdilər. Amerikalılarda belə bir söz var, the grass is greener on the other side. Yəni biz olmadığımız yerlərdə həyat elə bil ki, daha gözəl, daha belə qəşəng görünür, amma həyat hər yerdə eynidir, insanlar hər yerdə eynidir. Mən birinci gündən, Amerikaya gələn birinci gündən deyirdim ki, bu insanlar bizə o qədər oxşayır ki, inanılmaz bir şeydir. Və mentalitet, Amerikanın mentaliteti və Sovetlərin mentaliteti çox bir-birinə çox oxşar idi. Yəni o imperialist ölkəsi olaraq deyə çox oxşardılar. Ona görə də mən Amerikada sistemi çox tez anladım və o sistemin içinə çox asanlıqla girdim. Amma ərim, yəni Əlcəzairdən olduğuna görə sonuna qədər o sistemi nə anladı, nə qəbul elədi, nə də rahatlıqca yaşaya bildi. Amma bir şey mən əminəm ki, ağıllı, işgüzar insan hansı ölkədə olursa olsun, o öz yolunu tapacaq, o öz həyatını quracaq və xoşbəxt olacaq. Mən Azərbaycan üçün çox darıxmışam və hər bir fürsət olduğunda mən Azərbaycana həm özüm, həm uşaqlarımı götürürdüm bir-iki dəfə ildə. Amma deməli, uşaqlar böyüyüncə onların məktəbdəki ev tapşırıqları, sportları, yarışları və s. onlar bizim Bakıya gəlməmizə əngəl olurdular. Sonra da universitetlərə hazırlıq, universitetlərə giriş, o da bizi saxladı. Gedə bilmirdik uzun zaman Azərbaycanla. Sonra da oğlum Amerikan hərbiçiliyin bir qrupu var, onlara Marines deyirlər. Mənim oğlum Amerikan marinidir və serjant və təbii ki, onu dünyanın hər bir yerinə Amerikan deməli, hərbiçiləri göndərə bilər. Mən heç soruşmuram ki, hansı ölkədəsən, Amerikadasan ya yox. Hərdən birdən mənə bir şeylər yazır, zəng eləyir. Mən də ona da çox xoşbəxt oluram. Çünki anlayıram ki, hərbiçinin həyatı anasına yox, ölkəsinə bağlıdır. Və təbii ki, onunla çox böyük qürur duyuram. Amma deməli, belə düşünəndə oğlum mənə belə bir söz demişdi. Soruşanda 16 yaşında mənə demişdi ki, hərbiçi olacaq. Hələ seçməmişdi hansı bir hərbi qrupuna qoşulacaq, amma demişdi ki, hərbiçi olacaq. Soruşdum ki, oğlum, sən bunu hardan çıxartdın? Yəni, o da mənə baxdı ki, ana, sənin kimi ananın oğlu başqa cür ola bilməzdi. Sənin patriotizmin, sənin Azərbaycana sevgin mənim içimdə öz ölkəmə sevgini yaradıb, böyüdüb. Qızım, o da çox böyük bir patriotik bir qızdır. Çünki Human Rights
advokatı olmaq istəyir. Deməli, hüquqşünas və deməli insanların haqqları onları müdafiə etmək üçün bu hüquqşünaslığa baş vurub belə. Və deyir ki, mən indiyə qədər Azərbaycan pasportlu Amerikada yaşayıram və yaşamaq istəyirəm. Biz ondan soruşanda ki, sən 27 yaşlı qızsan, 27 yaş burada yaşayırsan, Amerikada yaşayırsan, niyə görə Amerikan vətəndaşlığını almırsan? Dedi ki, mən Azərbaycanlıyam, həmişə Azərbaycanlı qalacağam. Deməli, o da mənə çox böyük bir qürur verir. Çünki o qədər səmimi dedi ki onu və istəyirəm ki, mən məşhur advokat olanda hamı desin ki, bu advokat Azərbaycanlıdır. Mən universitetdə koordinatoram. Deməli, bütün birinci, ikinci, üçüncü kursların tələbələri mən dərs dediyim kursları götürməlidir. Və o kursları mən elə yaxşı anlayıram ki, universitet mənə koordinator rolunu verdi və başqa professorlar bu kursları deyəndə mən onlara hansı bir strukturada bu dərs deyilməlidir və belə hansı proqramla getməlidir və necə bu dərsi indiki zamanda, xüsusən bu AI texnologilər yəni hər yerdədir, heç bir şey eləyə bilmərik və belə mən hamıya həm yol göstərməliyəm, həm də onlardan nəsə öyrənməliyəm, çünki öyrənməyən insan böyüyə bilməz. Sonra mən universitetin senatorlarından biriyəm və deməli, universitetin irəlilədiyi yol, policy, kalendarlar, yəni hansı günlər nə olmalıdır, planlaşdırmaq, bunlar hamısı komitənin işidir və mən onda iştirak edirəm. Sonra hər il həm may, həm dekabr aylarında bizdə commencement ceremony olur. Yəni mən o diplomları alan tələbələr belə seremoniyadan, gözəl bir seremoniyadan keçirlər və mən o seremoniyada marşalların biriyəm. Sonra öz departamentimdə təbii ki, mən senior professor kimi gedirəm. Yəni staj deyirdik qabaqlar ona, indi nə deyirik bilmirəm. Amma deməli, o senior professor olduğuma görə tutalım biz departamentə yeni fakültet insanı alanda, tutalım mən indi bir neçə yeni professorlara intervyu kimi prosesdən keçirdirəm onları ki, biz sonunda departament üçün bir-iki yeni professor seçək. Yəni, elə bir şeylərdə də iştirak edirəm. Mənim öz şəxsi interest, o deməli dark matter search, mən astrofizikada qaranlıq maddə ətrafında çevirir. Deməli, bir neçə il bundan qabaq Fermi National Laboratoriyada, Illinois ştatında mənim dizaynımla orada bir eksperiment biz qurduq və o texnologiya, deməli, solid xenon texnologiyasına uyğun olaraq, mənim tezisimə uyğun olaraq, o eksperiment bəlkə bir gün bu qaranlıq maddə hissəciyini tapacaq. Hələ ki, dünyada bir 100-ə yaxın eksperiment aparılır, amma heç bir eksperiment hələ ki, o qaranlıq maddəni kəşf eləyə bilməyib və mən çox istərdim ki, fizika dünyasından
deməli pensiyaya keçməmişdən qabaq o maddə heç olmasa bir qrup onu kəşf eləsin. Yəni Amerikalı, Azərbaycanlı, İngiltərəli qrup, amma kimsə onu kəşf eləməlidir. Siz də ola bilərsiniz. Baxarıq, çox istərdik. Bizim gənclər çox vaxtı bir yol axtarırkən, universitetə qəbula hazırlanırkən düşünürlər, atam-anam harda yaşayır ya da qonşularım harda yaşayır. Bəlkə onların yolu ilə gedim. Ya da bəlkə hansı yol mənə daha maddə baxımından daha uyğun olar və s. və s. Amma mən indiki gənclərə öz qızıma dediyimi demək istəyirəm. Mən də ona dedim ki, sən çox bir şey öyrənməlisən. Sən universitetə gedirsən, hər şeydən biraz öyrənmək. Çünki ancaq o cürlə sən anlaya bilərsən ki, sən nəyə meyllisən, sənin talantların nədəndir. Və bəlkə sən istədiyin iş heç bu dünyada hələ yoxdur, kəşf olunmayıb və onu sən ortaya çıxardacaqsan, sən onu quracaqsan və başqalarına yol göstərəcəksən. O sözlərdən sonra qızım universitet seçdi və indi o universitetə getdiyi və oxuduğu ona o qədər xoşbəxtlik verdi ki, və indiyə qədər deyir ki, yaxşı ki, mən sənə qulaq asdım, ki, mən ondan da dərs aldım, bundan da dərs edim. Hər bir dərsə girdim. Öyrənmək mənə zevq verir. Mən bəlkə də doktoranturaya da gedəcəm. Çünki o qədər sevdim mən öyrənməyi. Ona görə heç bir zaman özünüzü konkret bir limitə qoymayın. Özünüzə inanın. Öz beyninizə, talantlarınıza inanın. Və heç bir zaman qoymayın ki, kimsə sizə desin ki, sən bunu bacarmazsan. Heç vaxt onu nə qulaq asın, nə də qoymayın ki, sizə belə bir sözü desinlər. Mən Azərbaycana kültürünü, onu o qədər sevirəm ki, bəzən düşünürəm ki, mən başqa bir ölkədə doğulsaydım, bəlkə bu qədər xoşbəxt insan olmazdım. Çünki uşaqlığımı xatırlayarkən gülümsəyirəm. Kiməsə nəsə dərs deyəndə onu mənə Azərbaycanda necə ki dərs deyiblər, onu o cürünə dərs deyirəm və insanlar çox vaxt dedilər ki, başqa professoru anlamırıq, amma sizə qulaq asanda hər şey belə çox hasancasına yerinə oturur. Çünki biz əvvəlcədən bir-birimizə insan kimi baxıb, bir-birimizə anlayıb, sonra nəsə onun üzərində iş görməyə öyrəşmişik və bu insanlığı biz heç vaxt itirməməliyik. Hətta bizim nəinki dost, düşmana da hörmət eləmək lazımdır ki, o düşman sənə nə eləyə bilər, onu anlamaq üçün sən anlamalısan ki, o səndən daha ağıllı ola bilər. Ona görə Azərbaycan, xoşbəxt ol, çünki Azərbaycanın xoşbəxtliyi Azərbaycanda kənarda yaşayan bütün azərbaycanlılara xoşbəxtlik verir. Onların qaldırışı bizi də qaldırır, bizə də hörmət verir. Biz kimik, onunla qürur duyuruq.